Körpə qoxusu niyə insanı xoşbəxt edir? Emosional və fiziki cəhətdən 5 duyğu insanlara fərqli hisslər yaşadı. Bir insanın qoxusu əsasən də körpə qoxusu tam fərqli olur. Bu ətir bizi xoşbəxt edir. Bəs bunun səbəbi nədir? Emosional duyğularımızdan biri olan qoxulamaq psixoloji baxımdan hər şeyi hiss etmə gücünə sahibdir. Xüsusilə yeni doğulan körpənin qoxusu anaları xoşbəxt edir. Ana olmayanlara belə bu ətir müsbət təsir edir. Anatomiya üzrə professor Johannes Frasnelli möhtəşəm qoxunu araşdırıb. 2013-cü ildə yeni doğulan körpə qoxusunun nevroloji təsirləri barədə elmi tədqiqatlar aparıb. Tədqiqat qrupu yeni ana olmuş 15 və heç ana olmamış eyni sayda qadınlar üzərində olub. Bu zaman 30 xanım magnet rezonans tomografiyasından keçirilib. Nəticədə 2 günlük körpənin qoxulanması zamanı anaların beyinlərinin fəaliyyəti beyinlərində baş verən dəyişiklik müşahidə olunub. Analoji hal heç ana olmayanlarda da qeydə alınıb. Müşahidələr zamanı körpə yeni xüsusilə beynin serebral hissəsinin stimullaşdırdığı aydın görülüb. Körpə ətri ana-bala münasibətini gücləndirir. Analar doğuşdan sonra bütün yükün üzərlərinə düşdüyündən şikayətlənir. Bunun səbəbi də uşağın qayğılarının tamamilə qadının üzərində olmasıdır. Fərqli ətirlər insanın öyrənmə qabiliyyətini artırır və yaddaş mərkəzini stimullaşdırır. Bir körpənin anayı özündən sonra ən böyük hədiyyəsi məhz onun qoxusudur. Uşaq ətrinin xoşbəxtlik gətirən rahatlandırıcı və sevindirici təsirləri əsrlərdir öz möcüzəsini saxlayır. Videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı unutmayın.